Yaxın 3 il ərzində audiovizual media subyektləri istisna olmaqla, digər media subyektləri bütün vergilərdən azad olunurlar. Burada medianın gəlir, mənfəət və əlavə dəyər vergisindən azad olunmasından söhbət gedir. Bunu jurnalistlərə açıqlamasında Medianın İnkişafı Agentliyinin şöbə müdürü Natiq Məmmədli dedi. O bildirdi ki, agentlik uzun zamandakı tədqiqatlar aparır və müxtəlif media subyektləri arasında sorğular həyata keçirib. Nəhayət, vergi məcəlləsinə dəyişiklik edilməsi layihəsinin gəlməsi ilə bu istiqamətdə addım atılıb. İqtisadçıların hesablanmasına görə söhbət hardasa 10 milyon manata yaxın güzəştdən gedir ki, bu da bir növ dövlətin mediaya, pluralizmə, azad sözə dəstəyinin bir formasıdır ki, bu medianın inkişafında vacib amil olacaqdır, ciddi stimul olacaqdır. Medianın inkişafı agentliyi bu istiqamətdə fəaliyyətini davam etdirir. Medianın iqtisadi müstəqilliyinin gücləndirilməsi istiqamətində bundan sonra da addımlar atılacaqdır. Bu vergi məcəlləsinə dəyişikliklərin məqsədi isə deməli, həm medianın iqtisadi müstəqilliyinin gücləndirilməsidir, həm Azərbaycanda reklam bazarını daha da genişləndirmək və medianın reklam gəlirlərini şəffaflaşdırmaqdan ibarətdir. Natiq Məmmədlinin sözlərinə əsasən, mediaya vergi güzəştlərinin tətbiq edilməsi bu sahənin inkişafına ciddi stimul olacaq.